Bu gün Davam Gənclər Hərəkatının Azərbaycan Respublikasının Gənclər Fondu ilə birgə həyata keçirdiyi Gənclərin Davamlı İnkişaf proqramı çərçivəsində təəssis edilən New Media Hub platformasının media brifinqi baş tutub. Davam Gənclər Hərəkatının Bakı dayaq mərkəzində keçirilən brifinqdə Davamın sədri Nihad Allahyarlı, layihənin tərəfdaşları olan Trend müstəqil informasiya agentliyinin nümayəndəsi olaraq Millət vəkili Agentliyin baş direktoru Məveni AzerNews İngilis dili qəzetinin baş redaktoru Sevil Mikaylova, Yeni Müsavat media qrupunun rəhbəri, əməkdar jurnalist Rauf Arifoğlu, Telegraf media qrupunun rəhbəri Aynur Camalqızı Digər media qurum nümayəndələri və bir qrup davamçı gənc iştirak edib. Bu platformanın yaradılması gənc jurnalistlərin, bloqerlərin yetişdirilməsi, onların təcrübə qazanması və bu təcrübədən istifadə edərək davamçı jurnalist kimi fəaliyyət göstərməsi məqsədi ilə atılan mühüm addımlardan biridir. Platforma daxilində gənc jurnalist və bloqerlərin layihəyə cəlb edilməsi, onların xüsusi təlim, seminar, praktika və görüşlərdə iştirakı təmin ediləcəyi bildirildi. New Media Hub platformasının yaradılması ilə gənc jurnalistlərin tez-tez üzləşdiyi praktiki bacarıqların əldə edilməsi zamanı ortaya çıxan problemləri aradan qaldıraraq davamçı jurnalistlər şəbəkəsinin formalaşdırılması hədəflənir. Milqəmar Mənsimova, Aysel Məmmədova, Orxan İlxanlı, Səs TV